Hiperaktivdir, mənim telefonumu qırmaldı, sizin uşağınız hiperaktivdir. Qırdı. Attı yere, o ne demektir? Be, qırmadı, gerek bir de təzdən verin görsün. Qırılacaq da ona salıb verəcəkdi. Düzgün, baba düzgün ifadədir. Məncə, qıracaq da ona salıb verəcək. Eğer mən boyun kaçırsam ki, o telefon içində materialları var. Niyə qırılsın axı? Yəni söhbət ondan getmir. Yəni uşaqdır, başa düşürük. Zəncirləməliyəm. Siz evdə uşaq. Söhbət ondan getmir. Sadəcə olar sus dedi. Siz də onu aqressiv qəbul elədiniz. Və mən burada mən məsəl uşaq konfeti atdı. Mən qırdı anlaşılmaz. Mən nəsə reaksiya verdim. Mənim üstümə qışqırırsınız. Yəni bu heç kimin həddinə deyil də. Yəni çox üzr istəyirəm mən hamıdan da. Yəni mənim üstümə danışmadım. Burada bizim aramızda söhbət oldu. Mən reaksiya verdim bayaqlarım uşaq söhbətindən sonra. Mənim üstümə də qışqırdınız. Yəni siz mənim üstümə qışqıra bilməzsiniz və mən uşaq deyiləm. Xanım, mən sizin ümumiyyətlə üstünüzə qışqırmamışam. Nə deməsiniz? Ay Allah qurban. Heç bir konfliktim olmuyor. Mən şokdayım. Xanım, sındırmadı axı. Uşaq, mən aldım. Yox, telefonu mən vermişdim onun əlinə. Zeynep xanım, mən vermişdim telefonu. Deyil, vallahi tamaşaçılar da baxsın. Xanım, mən vermişdim telefonu. Mən telefonu gəlib stolun üstündən götürür. Uşaqdır da. Bəs siz uşağınıza sus deyin də bir. Olmaz söhbəti. Biz də uşaq olmuşuq. Vallahi Allahın dostum, mən evdə tərpənəndə mamam üzr istəyirəm, evdə bir dənə tızıltı olsun, onu belə eşidilirdi. Vallahi. Yəni mən niyə məhdudiyyət qoymalıyam? Niyə acıqlanmalıyam bir əşyaya görə? Əslində bu mövzunu biraz yumşalda bilərik ki, tərbiyə metodu necə olmalıdır kimi. Məsələn, sən nətər eləyəsən uşağın olsa? Vallahi mən nətər eləyə bilərsə elə də eləyəcəm. Uşağa olmaz da olar, olar da olar. Uşağa, o ne demek? Uşağa ne? Mən gözümü ağardan kimi uşaq yani. Sənin gözünü mən yaxından baxanda gözümü söyləyir. Telefonu yaxındırmaz. Həyatı boyu. Heç kimin malına yaxındırmaz. Əlini icazəsiz heç nəyə vurmaz. Siz şəkil çəkdirirdiniz burada. Bu xanım, mən uşağım getdi qoymur da şəkil çəkdirmək onları. Mən də oradaydım, eşitdim də. Bəli. Xanım, köpüt şəkildə uşağa belələdi. Eş bu uşağı götürün də buradan. Yox, dedi ki bu uşaq indən dedi ki bu uşaq kimindir götürün. Bəli. Dedi, yox biz burada. Buyur xanım, mən sizlə hörmətsiz danışmıram. Hə. Uşağınıza mən oturmuşdum. Necə qalxa bilərəm? Mikrofon. Kameralar var ya burada. Mən heç vaxt ayaq üstə qalxmadım siz. Bəs düzdür bu niyə belələdim axı? Yox, dediniz ki bu uşağı götürün burada. Bəs nə deyim uşağa? Nə dedim? Tərbiyəsiz ifadə işlətdim mən. Dedim uşağı götürün də buradan. Nə dedim? Yox, dedi ki bu uşağı götürün. Yəni baxın görs onun şəkil çəkdi. Sizin uşağınızla şəkil çəkdirim mən. Mən uşağımı sizinlə şəkil çəkdirmək ehtiyacı yoxdur. Siz mənimlə aqressiyanızı, Vəfanı nə istəyirsiniz? Heç nəyi. Onu nə istəyirsiniz bəs məndən? Vəfa nədir? Bayaqdan çünki bu sən nəyə görə? Deyir ki, yox, bayaqdan mənə söz atır. Xeyr, bayaqdan mənə söz atır. Mən Vəfanı çox istəyirəm, mən filankəsi çox istəyirəm. Ay xanım, istəyirəm, istəyirsiniz başa düşdük də, onda nə istəyirsiniz? Mən bu xanımı da çox istəyirəm. Ay çox yaxşı da bizə nifrət eləyin, nə istəyirsiniz məndən? Yox, mən sizdən nifrət eləmirəm axı. Elə bil ki, erməni ilə oturmuşsunuz da siz burada.